Dostlar saat 11.34, 14 May. Bizim növbəti səfərimiz, növbəti çətin yollarla gediləsi bir mənzərəli bir yerə gedirik. Kəndə gedirik, Qubanın Buduq kəndinə. Rul arxasında da bizim Dəlisov sürücümüz Cabrailov Vasif. Hansız dostlar, heç bilmirik hansı yolla gedirik, yol hardandı, nədir, elə gedirik də. Sürəmi oğlu, sür, sən yaxşı olansın, sür. On kilometr var hələ. Yollar da daş kəsəydi, çətindi, yəni... Saatda ondan oyuna qalxma olmur, heç onda olmur. Keçdi. Hər. Saat 12.54. Biz hələ də yollardayıq. Saat 3 eşdiyib 10 dəqiqə. Axır ki, çatdıq Buduq kəndinə. Allah halal olsun, kənd sakini, bizi qarşılayan kənd sakininə ki, saat 3 eşdiyib və bizi hələ də bayaqdan gözləyir. Qardaş. Atıram ışığı, belə sən hələ gitsin tərəfi. Yolu bilmirik, tanımırıq yolu. Buranın maşını yoxdur. Salam, nə tərsinə var, nə yox? Ama niyə anı yox? Qoruş deyir. Vay, vay, vay. Vay, bu nə yerdir, bu necə bir yaşayışdır. Sizə qurban olaram mən, çox çətin şəraitdə qalır sizə. Yaxşı ki, ışıq var ya burada. Sağ olsun, çəkiblər ışıq. Çox soyuqdan. Salam. Nə tərsiz, nə var, nə yox? Gecəniz xeyir olsun. Nə tərsiz? Narahat elədik sizi, gecə vaxtı. Eləməmsiz, verdi şokunu. Çəkmə. Bəh, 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 samovar da qaynır. Pokka, pok. Çoxdan burada qalırsınız bu kənddə? Anadan gəlmə, o anadan gəlmə, mən yox, mən bayırdan gəlməm. Gəlin gəlmişsiniz siz. Ha, o anadan gəlmədi. Onun üzünə atılsının ocağıdır. Məktəbi var buranın? Ha? Neçənci sinifə kimi? Dördüncü. Dördüncü sinifə kimi? Sonra nə edirlər bəs? Oxuyan oxuyur, gidən gidiyor. Baba var idi, orta məktəb var. Xəstəxana var? Xəstəxana yox, felçer var, həkim. Həkimi var, ha, kəndi. Ha, yağış yaxsa biz çıxanmarıq, qalarıq. Ha, bu bir şey olsa çıxa bilmərik. Qalarıq burada, ha? Xoş, bir de maşını gələk. Məldim cip hündürlərdəndir. Sən dəndə ciplə gəlir. Çox gözlədik, yəni qardaş çıxıb çöldə bizi gözləyib, çox gözləyib. Olsun da. Otaq çox soyuqdur. Gəl, gəl Afrika, gəl. Ölə yanacaq. Anmır bunu alırsın. Baba var, oldu yaşlı tutun. Bak elini al şimdi.
Necəsiz? Allah'a min şükür, şükür Allah'a. Necə gedir bu cür bir kənddə, ucqar bir kənddə yaşayış? Yaxşı dəlilik, şükür Allah'a. Adınız nə oldu? Mənim adım Rüfəddin. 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 Neçə yaşınız var? 64 yaşım var mənim. 64 ildir bu kənddəsiz? Ha, bak bu kənddəyim. Bak bu evlərdə 64 ildir mən burada yaşayıram. Ancaq belə sakitçilik, belə yaxşı günlər, hava televiziyonu açırıq biz. Yaxşı, sakitçilik gedir. Ya Allah, sağlam olun. Geldim. Bak bu da səbir. Mənim salamımı prezidentimizə çatdırın. Allah ona kömək olsun. Kənddə nə işlə məşğulsuz? Mən klubda işləyirəm. Klubda? Nə işləyirsiniz klubda? Mədən təşkilatçıyım. Klub fəaliyyət göstərir mi? Bəli, fəaliyyət göstərir. Nə iş görür? Nə inirsiniz orada misal üçün? Bəli, yığılır. Məsələn, mədəni təşkilatçı olaraq mən də yaşlandımam. Deyirəm, bu daşı bu yoldan götürəyim, bu bulaq suyunu çəkəyim. Kəndin məsələlərini klubda həll eləyirsiniz? Ya, eləyir. Allah kimi olsun. Kənddə sakin çoxdur, yoxsa? Var, xeyli var. İndi əksəriyyəti qoyunla da təsərrüfat. Bu dəqə özünüz bilirsiniz ki, qoyunçuluqdur da onu. Ayaqsaqqal, bu kəndə niyə buduq kəndi deyirlər? Bu vaxtilə mən də böyüklərdən işitmişəm. Sonra bu kitablardan da oxumuşam. Vaxtilə bud tayfası İslamdan çox qabaq olub. Onun adı ilə gedib bura. Sonra buduq deyiblər. Bizim öz ayrı dilimiz var. Bizim üz dilimizlə budad gedir kəndin adı. Buduq dilində deyə bilərsiniz ki, dünyada yaşayan bütün azərbaycanlılara Buduq kəndindən salam olsun. Budan ikir, həkə ki dünya geyişim qar azərbaycanları, andız piçindəz, yo salam kürəpür, yo budan camakçız, Allah kumasıqə. Ayda, bu kənddə nə ilə dolanırsınız? Heyvandır da, axır ya. Da, müharibədən çıxan dövlət də neynəməldir sənə? Müharibədə qapqı dövləti, yo hayvan haqqanə yüzürü dolanıb qarı. Genişi olaya, pis dozun arazıdır. Mal qara qoyun var, quzu axir, var. Bir 25 maşallah. Keçi qarşı 30 baş var. Allah da sağ ol bir 3-4 tane malımız var. Başqa bir qulluq olsun. Can sağlığı. Allah ömür versin. Sağ olun. Sizə də gələn ayalarınız var olsun. Allah kömək olsun. Allah hamımıza kömək olsun. Bax, şad oldum sizi tanımağıma. Sağ olun. Söhbət ha vaxt gəlsəviz. Bu kapılardır. Bu da... Burada sizin eviniz. Bu zaten... Şen olsun. Şehir değil ki... Diyeyim ki şehirde falan, küçe falan. Ah geçseniz... Kapılarım açıktı. Ahır olduğum. Vallahi de. Çok sağ olun. Çok sağ olun. Allah kömürüz olsun. Sağ olun. Orhan Gidey. Gideydi. Orhan da Buduq kəndinin cavanlarından biridir. Orhan neçə yaşın var? Mənim 32 yaşım var. 32? Nə işlə məşğulsan kənddə? Hələ ki, işlə, bəkarçılıq. Dənə hələ ki, kamera daşıyıram, ha? Kamera gəzirəm. Bir gün iş tapmışam. Əliyev Qalib Səmidoğlu birinci Qarabağ müharibəsində şəhid olmuşdu. İndi onun adına daşınan məktəbdir bura. Əvvəl 9 illik olub, indi ibtidai məktəblə təmin olunur 4-cü sinifə girdi bu məktəb. Hacıyev Adıgözəl Şükərimoğlu, Buduqluyam, dil ədəbiyyat müəllimiyəm. Buduq dilinin tədqiqi ilə məşğul olan bu istiqamətdə işlər görürəm. Buduq dili nə vaxtdan yaranıb? Buduq dilinin yaranması haqqında, buduqluların tarixi haqqında qısa məlumat verməyinizi xahiş edirəm.
Əvvəla buduqlar haqqında deyək ki, buduqlar bu dağlarda aborigen bir etnosdur. Çoxdan məskunlaşıb, onun haqqında xəbər verən yoxdur. Yəni tarixi bilinmir. Tarixi bilinmir. Bəziləri bunun hələ Şumerlərdən gələn hesab edirlər. Buduq dili Qafqazda yaşayan bir sıra etnosların dili ilə müştərək sözlərə malikdir. Gürcü sözləri də var, orada Udinlərin sözləri də var, deyək ki, Ləzgi sözləri var, Xınalı sözləri var. Hətta Farsların, Ərəblərin sözlərinə də rast gəlinir. Əlifbada 43 hərf və 2 işarədən istifadə olunur. Tezdən. Yağmış o bek açılır. Deniz ola da heyvanat təsərrüfat yağmış da bek açılır. Darxırsız deyəsən. Belə də. Ay salam. Salam, salam. Nə tərsiz? Yaxşı. Hara gedirsiz? Eş, bura hələ. Hara? Afıq mənim gülə. Afıq mənim gülə? Niyə? Hə, gəlin, bura gəlsiniz də. Hə, gəlin, gəlin, gəlin. Balaca kişilər. Adın nədir? Emil. Sənin adın? Royal. Royal. Neçə yaşın var? 10. Emil sənin? 9. Bakıda olmuşsunuz? Nə olmuşam 2 dəfə. Nəcə? Gözlərimə görə. Gözlərimə görə. Nə olub gözlərimə? Çayda bir qızarır. Hə. Nə görə? Sağ. Sən böyüyəndə nə olacaqsan Royal? Mən böyüyəndə polis. Və sən? Polis. Polis? Allah qoysa. Ən çox buduqda əhali olub 1880-ci ildə 3500-dən artıq adam yaşayıb. Heyvandarlıqla yanaşı toxuculuq inkişaf edib. Xüsusən xalça, palaz toxuyublar və digər təsərrüfatlar, arıçılıq təsərrüfatı olub. Bəzi mənbələrdə hətta atçılıq təsərrüfatının olduğu haqqında da məlumat verilir. Tibb məntəqəsi olmadığından, digər yol olmadığından, şəraitlər olmadığına görə cəmaat buradan köçəlmək başladı. Hal-hazırda neçə ailə var? Təxminən 30-a yaxın ailə var. Sakinləri, çox sağ olun, minnətdarıq sizə. Bizi layiqincə çox gözəl qarşıladınız. Allah sizin ürəyinizə görə versin. Minnətdarıq. Çox sağ olun. Gənclər, sağ olun. Sağ olun. Gələn görüşlərə də bibi, sağ olun. Sağ olun. Sağ olun. Qardaşım, sağ ol. Xeyir işlərdə inşallah. Sağ olun. Görüşərik. Sağ ol. 4 saatda geriyə qaytardı. Allah qorusun. Həkər qalxırı. Dəyib bir həkər yerə. Bıra bu tarafı, sağa bıraq bıra. Hə, bir sür.